Jam Group Production, Tech Dimedi. Heç kim bitirmir özünü bu mission'da. Her gün yeni image'de fashion'da. Ulduzlar arasında gruplaşmalar. Her gün tikilir yeni torbalar. Seni mincir oyuna katarlar. Üzüve gülüp yola salarlar. Maşın elden getti. Bilmedin heç ne çekti. Alttan informasiya getti. Maşın transformasiya etti. Gaza bas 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 gaza let's go. Transformer maşın show. Transformer'da yığışır ulduzlar yeni atmosferda. Gaza bas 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 gaza let's go. Transformer maşın show. Transformer'da yığışır ulduzlar yeni atmosferda. Gaza bas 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 gaza let's go. Gaza bas gaza bas gaza bas gaza bas. Transformer maşın show. Gaza bas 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 gaza let's go. Transformer maşın show. Transformer'da yığışır ulduzlar yeni atmosferda. Gaza bas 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 gaza let's go. Transformer maşın show. Transformer'da yığışır ulduzlar yeni atmosferda. Şovun alıcısı Murat Dadaş. Murat Dadaşov. Axşamınız xeyir, hörmətli xanımlar və cənablar. Axşamınız xeyir, bütün bizə baxan Azərbaycan. Daim inkişafda olan Baxel şirkəti ötən il təqdim etdiyi brend dəyişikliklərdən sonra əhatə dairəsini daha da genişləndirdi. Belə ki, ötən il ərzində abunəçilərin sayını 30%-ədək artıran Baxel Azərbaycanın ən sürətli inkişaf edən mobil operatoru oldu. Baxel ilə siz Azərbaycanın hər bir yerində rahat ünsiyyət qura bilərsiniz. Baxel bizim baş sponsorumuz və alqışlarınızla. Mən bir daha xatırladım ki, biz bu gecəni heç bir SMS səs verməsi olmadan hörmətli Baxel abunəçiləri, siz yalnız və yalnız seyr edirsiniz. Sizə yalnız və yalnız seyr etmək qalıb, siz artıq öz sözünüzü dediniz. 18 nəfər bu maşına qatılmışdı. 18 nəfər bu maşın ətrafında yığışıb qalibi seçmək üçün bu yarışmaya, bu reality show'ya qoşuldular və onlardan yalnız üçü yuxusuz bir gecə keçirdiblər. Sabahınız xeyir olsun. Sadıq Mustafayev. Sabahın xeyir Elçin Hüseynov. Xoş gördüyü Emil Bədalovu. Uşaqlar nə qədər yorğun görünsələr də efirdə hazırlaşıblar və canlıdırlar. Nə qədər səslər, küylər onları bu dəqiqə bürüyüb. Bütün gecə buradaydılar, bütün gecə yuxusuz bir gecə keçirdiblər, amma nəhayət onların Elçin Amatisi dediyi kimi, dedi ki, mən gümrah olacağım və gümrahda da görsənir. Hər halda bütün bu gecə ərzində hər iki saatdan bir əl dəyişir, əlin indi maşının üzərində olub, belə deyim də, tərpənmədən maşın üzərində saxlamasına bizim xüsusi qrupumuz nəzarət edir. Mən bir daha xatırladım ki, şovumuzu tərk edən iştirakçılar da, hamısı da azarkeş olaraq bugün də buradadılar. Mən bu şovda İlqarı görürəm. İlqar Salih alqışlayaq. Çox gözəl, xoş gəlib. Dostum, teleaparıcı və prodüser Tural Əsədov buradadır. Nəinki özü Ultra Production-da burada təmsil edir. Şovumuzun iştirakçısı dünən bizi tərk edən Aksana Rəsulova.
yatıp durup istirahat edip hoş gelip. Diğer iştirakçılar da olacak bu gece ərzində bizim bizim finalçıların burada dayanmasına daha rahatlık getirecekler. Bu güzel mahnılarla destek olacaklar. Mən herhalde yaxınlaşıp soracağım. Bugün şovumuzu tərk edən şəxs, hürmətli Bağırxan 18, 16, bəli, özür istəyirəm, əlbəttə 16. Artık mən 3'ü de qalibdir, mənim için ona göre 18 deyim. 16 istiqraz elde edəcək. Bu istiqrazların ümumi... Məbləği də 16 istiqrazın ümumi məbləği də nə qədə edir? 800. 800 manat. 800 manat dedi Sadıq oradan bilir. 800. 800 deyir. Yuxulu görsən 800 manat təşkil edir. İşdir. Bu dəqiqə şovumuzu tərk edən olsa o zaman hər halda 3-cü yer sahibinə 800 manatlıq istiqraz verilir. Mən bir daha hatırladım ki, bu atsız istiqrazlarda... Siz diqqətlə yanaşın bu işə. Ona görə ki, bu qiymətli kağızlar artıq şovumuzda da, bütün ölkədə də çox populyar bir anlayışa çevrilib. Bu çox populyar bir qiymətli kağızlardır. 50 manat dəyərində olan atsız istiqraz sizə 100 manatdan 25 bin manata qədər uduş gətirə bilər. Yalnız Muğam Bank sayəsində siz bu gözəl atsız istiqrazlardan ala bilərsiniz və bir daha xatırladım ki, atsız istiqrazları Muğam Bankın baş ofisində və ya Respublika üzrə fəaliyyət göstərən 29 filialında ala bilərsiniz. Muğam Bankın atsız istiqrazları ildə 8 dəfə olmaqla hər 45 gündən bir sizə 100 manatdan 25 manata qədər udmaq şansı verir. Bundan əlavə Muğam Bankın hər bir istiqraza olan, uduşa düşməyən hətta bir istiqraza görə 2% gəlir ödəyir illik. Təşəkkür edirəm Muğam Banka və xatırladıram ki, 15 iyun tarixində keçiriləcək növbəti tiraj və siz də daha tez olun, tələsin. Bu filiallar sizin üzünüzə açıqdır. Mən sevə-sevə onu bildirmək istəyirəm ki, bugün şovumuzda qonaqlar əsasən bizim sponsorumuz və bizə dəstək olan İdeal Parfümeri və Kosmetika Tüccarlar Şəbəkəsinin əməkdaşları və dostları, müştərilərdir. Hamınızın xoş gördüyü qızlar, oğlanlar, hər birinizə necə işləriniz? Alqışlarınızı deyə bilərsiniz, yaxşıdır yoxsa yox? Əla. Xanımlar və cənablar, İdealın indirim kartı sahiblərinə, bax belə bir gözəl İdeal klub kartı sahiblərinə, şəhərimizin ən gözəl spa mərkəzində istirahət gözləyir sizə, onu demişdim mən sizə. Və budur həmin an gəldi çatdı, diqqət. 28, 29, 30 may tarixlərində İdeal mağazalarında ən çox alış-veriş edən 50 nəfər endirim kartı olan xanım müştəri növbəti həftə sonu idealdan çox gözəl müalicəvi spa prosedurlarına bax belə bir gözəl paket, ideal spa paket qazanır. Bir daha xatırladım ki, 3 gün ərzində, yəni 28 may, 29 may və 30 may tarixlərində, yəni sabah, birisi gün və ondan sonraki gün, bax bu tarixlərdə alış-veriş edən endirim kart sahibi olan 50 nəfər xanım müştəri məhz idealdan, belə bir ideal hədiyyə qazanacaq. Bütün bu nəticələr barədə siz 3w.ideal.az saytından da məlumat ala bilərsiniz. Tezliklə endirim kartı sahibi olmağa tələsin ki, bu fürsətdən siz də faydalana bilərsiniz. Həqiqətən də hədiyyə sevənlərin bir idealı var. Bu da bizim ideal parfümeriya və kosmetika dükkanları şəbəkəsidir. Biz dedik ki, dünən artıq sonuncu günü idi ki, iştirakçılarımız artıq öz əşyalarını, öz şəxsi əşyalarını Days Otel'dən götürdülər. Days Otel Bakı bütün bu müddət ərzində bizim şovumuzun iştirakçılarına dəstək oldu. Nə qədər çətin olsa da, nə qədər, əlbəttə nə qədər gözəl olsa da, fürsət böyükdür maşını aparmaq, amma o Days Otel'in yataqlarının, Days Otel'in nömrələrinin rahatlığını heç biz bura verə bilməliyik. Elçidən bir otaqda qalırdınız. Emil Bədəlovla elçi bir otaqda qaldı, amma hər halda burada da bilirsiniz. Amma o ləzzəti almaq mümkün deyil. O ləzzəti almaq mümkün deyil. Days Otel haqqında danışandı. Mən onu qeyd etmək istəyirəm ki, Days Otel Bakı Can Holding sahibliyində olan bir oteldir. Və Days Otel Vindan qrupuna aid beynəlxalq bir brenddir. Dünyanın 60 ölkəsində 12 brendə malik olan Days Otelin 7000 oteli var. Azərbaycanda Babək prospektində yerləşir. Mən bu fürsətdən istifadə edib həm Days Otel Bakı rəhbərliyinə Ülvi bəyə minnətdarımızı bildiririk. Bütün əməkdaşlara minnətdarımı bildiririk. Çox sağ olsunlar ki, bizə dəstək oldular. Ülvi bəyə buradan atəşli salamlar söyləyib və alqışlar rica edirəm. Və Cahan Holding-ə də təşəkkürlər ki,
belə bir gözəl fürsət əldə elədik və bu otel artıq bizdə var. Minnətdarlığımı bildirirəm və hörmətli iştirakçılar, hörmətli Elçin, Sadıq, Emil, bir gecə yatmamaq sizin üçün o qədər böyük bir problem deyil. Ona görə də kifayət qədər yəni siz ayıqsınız, yəni bu dəqiqə hiss edirəm ki, o qədər də yorğun deyilsiniz. Amma iki gecə yatmamaq o çox çətin məsələdir. Bəli, Emin, buyur. Qeyd eləmək istəyirəm ki, təbii ki, finala kimi biz əgər üçümüz gəlmişiksə, biz demək olar ki, qalibik. Hər üçümüz qalibik. Amma maşın kimin olacaqsa o qismətdir. Amma biz üçümüz də, Elçin də, Sadığı da təbrik edirəm, özüm də təbrik edirəm. Mənə elə gəlir ki, biz qalib olduq. Sadıq, sən necəsən? Yaxşı, Manuelim. Yəni, hələ ki, yaxşı da davam edirik, gedirik. Çox çətindir, amma buracan gəlmişiksə, yaxın ki, axıracan da gedərik. Elçin, vəziyyət nədir? Desə, gülürüz indi. Elə mən də dostlarımın fikrinə razılaşıram. Vəziyyət hələ ki, yaxşıdır. Və yenə elə qalibləri yenə də mən də təbrik edirəm. Təbrik edirəm qalibləri. Üçünüzdən daha çox yuxulu görsənən Sadıqdır. Hər halda bu gecə bir daha Sadıqdır, hə? Yox, Elçin. Emil, mənə elə gəl Sadıq daha yuxuludur, yoxsa sən? Nə bilim, valla. Mən də pis, yəni biraz yuxuluyam. Sadıq da yuxuldu, amma o bizdən gümrahdır. Normalim mənəm. Yəni biz gözləmirdik, amma o bizdən gümrahdır. Hər halda görək, hər halda görək ehtiyatları, dözümlüyünüzü və iradənizi bu gecə göstərəcək. Nə qədər və siz digərlərdən dözümlüsünüz. Mənə elə gəlir ki, bugün bu şoya gələn ifaçılar da mən bir daha xatırladım ki, bizim dostlarımız, müğənnilər, hamısı uşaqlara dəstək edirlər. Amma biz qərar verdik ki, bu şouda bugün yalnız-yalnız iştirakçılar iştirak eləsinlər. Onlar sizə dəstək olsunlar. Bu dəqiqə oxuyacaqlar, deyəcəklər, ürək sözlərini bildirəcəklər. Birinci də bu səhniyə gəlin İbrahimi çağıraq. İbrahim hansı ki şoumuzu ikinci gündə tərk etdi. İbrahim Borçalı. Sonunda bana kalacaksın. Kime kalacak? Kime kalacak?
düşündükçe benim aklım şaştı. Sen bana gel, gel benim ol, öp beni kucakla. Kime kaldı, kime kalacak? Düşündükçe benim aklım şaştı. Sen bana gel, gel benim ol, öp beni kucakla. Düşündükçe benim aklım şaştı. Sen bana gel, gel benim ol, öp beni kucakla. Kime kaldı, kime kalacak? Düşündükçe benim aklım şaştı. Sen bana gel, gel benim ol, öp beni kucakla. İbrahim, bravo. Bu ne mahnıydı? Bu özümün mahnındı. Türkiye'de Türkiye'de aranjman olup belli sözü müziği özüme aitti. İlk defa burada okudum programı. Teşekkür ederim. Çok sağ ol. Eşk olsun. Çok ve maşın da kime kısmetti Allah ona da kısmet olsun. Sen istedin ama maşın sen olsun. Yok ben maşınım var idi. Doğrudan ben niye gelmiştin onda? Siz, yok arzu muydu ki sizin verişte iştirak edin. Çok sağ ol Erzim. Çok ama ben bir şey için. Diyeyim bir şey diyeyim. Ben çok istedim ki İbrahim bu şovda kalmadı. Ama kalsaydı çok maraklı, o da çok büyük intrigant insan daha. Çok güzel bir oyun gösterebilir de çok teessüf İbrahim. Çok teessüf. Sen uğurlar arzuluyorum. Sam McGlavin'ı burada iştirak ellerdim. Esas bir gün, ben. Beş gün fergi. Esas oldu. Uğurlar. Uğurlar arzuluyorum. Sağ ol. Teşekkür ederim ki gelmiştin. Çok sağ ol. Benim fikrimce Murat Merlim. Demeli evvelden şovun evvelinden haradasa İrak tutuldu ki az danışırsınız, az hareket ediyorsunuz. Ama ki ben görüyorum ki az danışanlar da finalda. Demeli bunların taktikası oldu. Ve ben nece diyeyim isterdim ki burada benim dostlarım daha mı? Ben çok isterdim ki Sadık olsun. Sadık. Doğrudan da bu 10. süreç çok maraklı oldu oynandı ki çok talant insan, güzel insan demeli dirçeldi onun senedi Derya'nın, Hüseyin Derya'nın. Onu da çok şadım. Ben de bir daha hatırladım ki 29 May tarihinde bizim iştirakçılar da o şovda olacak. Yaşıl Tiyatro'da mühteşem bir konsert geçilecek. Bir daha hatırladım. Telesin biletleri alın. Biletlerin sayı çok mehduttu ve artık 29 May tarihinde bütün Azerbaycan'ın esas hedefi MES Yaşıl Tiyatro'da Hüseyin Deryan konsertidir. Tural Esedov alkışlarınızla. Tural. Ben bile başa çürüm ki finalda Emil'le, Sadık'la siz de mübarize yaparsaydınız. Üzürsüm sen. Sen diyelim de yani biz dostuk. Sen mübarize yaparsaydın sen de çözümünü gösterecektin. Ben böyle düşünürüm. Elbette ki yuxsuz geceleri örgeçmek lazım değil benim için şahsen. Yani artık örgeçmişim ona göre mübarizah aparabilirdim. Ama görünür ki düz oyun aparanlar məhz buradadırlar ve ben istedim ki doğrudan da istedim Sadık galib gelsin, avtomobili aparsın. Ama demek istemiyorum ki diğer iştirakçılara olan münasibetim neyse böyle soyuqdur. Yox, aslında çok istemezdim indi hal-hazırda. Bak o üç nöfərin arasında olum çünkü üçünün de çok yaxşı münasibetim var ve biraz yaxşı çıkmazdınız. Hı, uşaqlar arasında elə təklif verdi ki, elektromişar da gətirək və maşını 3 hissəyə bölək. Amma Aksana Rəsulov deyir ki, maşını 4 yerə bölmək lazım idi və onun daha böyük hissəsini mənə vermək lazım idi, yox? Mütləq, mütləq və mütləq. Amma yox, həqiqətən də mən çox şadam ki, bu üçlük qaldı. Amma daha da yaxşı olardı ki, mən də finalda olsun. Bəli, bəli. Bax, oyuna razıyam mən. Çox sağ olun. Amma inanırsınız mənim Sadıqla dünənki mübarizəm tək mənim yox Sadıq. Mən çıxdım, hamının xoşuna gəldi valla. Həqiqətən də və mən çox dünəndən inanırsan ki ürək açıq sənə deyirəm ki mən çox istərdim ki maşın sənin olsun. Aksana bugün şəhərə çıxıb hamıdan soruşub xoşunuza gəldi mənim mübarizəm. Deyirlər hə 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 deyir ki hamının xoşuna sevinir də. Yox elə yox amma əslində valla mən Sadığın dünənki hərəkəti yəni ki necə ki mən dedim xoşuma gəldi amma o birisi qaliblər burada bir şey dedilər Murad müəllim dedilər ki biz artıq 3-ü qalibdir. Amma mənə elə gəlir ki bütün iştirakçılar qalibdir çünki belə bir gözəl maşın şovda yəni biz hamımız iştirak edirik ən azından bir-birimizi tanıdıq. Hamıya uğurlar. Təşəkkür edirəm. Mən xatırladım ki bu bir sir açım da burada bizim dostlarımız jurnalistlər də var. Mən qarşıyam alqışlayaq. Yeganə xanım Rızaxanova buradadır. Vüqar Həsənov buradadır. İkisi də buradadır. Xoş gördük. Necəsiniz? Yaşın sağ ol. Siz necəsiniz? Çox sağ ol. Mən şadam ki bizim dostlarımız buradadır. İndi mətbuatın nümayəndələri burada deyə mən açıqlaya bilərəm bir balaca faktı.
Yenə bu qar sizə maraqlı olacaq və bütün iştirakçılara ki, bu maşın reality show-suna biz başlayanda əlbəttə 10-cu maşını biz eləməli idi bunu. Özümüz də yəni bir hansısa bir hesabatdı tamaşaçılar qarşısında. Eyni zamanda mən düşünürəm ki, ola bilər hardasa bu maşın show digərlərdən zəif olacaq. Ona görə ki, açıq etiraf edirəm mən bunu da deyirdim ki, digər maşın şourlarda daha çox məşhurlarımız vardı. Burada olan tamaşaçıların hər həsinin bir tamaşaçısı, bir pərəstişkaları vardı. Amma mənə elə gəlir ki, bu maşın reality show-su ən qalmaqallı, ən uğurlu alınan layihələrdən biridir. Mən deməzdim ki, bu layihənin uğuru da qalmaqalda da yox. Deməzdim ki, qalmaqal deyil bu layihənin uğuru. Bu layihənin uğuru məhz odur ki, burada iştirakçılar həqiqətən mübarizə apardılar. Və bu maşın reality show-su bir neçə şəxsin ümumiyyətlə açılışına, tamaşaçılar üçün açılışına səbəb oldu. Mən düşünürəm ki, bu reality show, bu maşının, bu buraxılışı transformer sırf taktiki əməliyyatlar nəticəsində olan mübarizənin bir hansısa bir yekunudur. Mən belə düşünürəm. Mən düşünürəm ki, bu maşın reality show-su da bu qalmaqal verilişi deyil, bu intellektual və məntiqi bir mübarizə verilişdir. Burada çox çətin bir anlarla üzləşir iştirakçılar. Elə bir an olur ki, hamı bir nəfərə qarşıdır. Amma taktiki düzgün, ünsiyyət quranda, məntiqi bir səbəblər gətirəndə sabahsı gün sən hamıya qarşı ola bilərsən. İştirakçılar göründüyü kimi deyirlər, olduqları kimi görünürlər. Və bu vacib amildir. Qoy qalsın sizin ürəyinizdə, qoy qalsın sizin yaddaşınızda bu çətin anlar, qoy bizim də bu verişimizin yaddaşında qala qalsın. Qala qrupunun solisti Ceyhun Əliyev və qalanın iştirakçıları... Alqışlarınız! Zaman yolu yoldan ayıran, qəlbi qəlbə calayar və bağlayar, gözlərin sevgini duyar, sənsiz olsa ağlayar, sənli günləri sayar, gözyaşını gizləyər və saxlayar. Sənin qollarında kiçik bir qala, dünya böyük bir qala, kimlər köçə kim qala, bilmədim bu eşqin həsrətində izlərim qala, qoyma gözlərim qala, ömrün illəri sola, dünya bizdə sənin qollarında kiçik bir qala. Kimler köşe kim kalan bilmedim bu eşkine
özlemir zaman. Dadu dem, dadu dem, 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 dem. Hoş günlerde yalnız yine bizlere kalan. Dadu dem, dadu dem, dadu dem, dem. Bu dünya, dünya büyük bir gala. Kimler köçe, kim gala? Bilmedin bu eşli hasretinle gizlerim. Teşekkürler Ceyhun. Hoş gördük seni şalara. Hoş gördük sizi. Ceyhun herhalde ben düşünüyorum ki ne getirmişsin şalara? Hediye almışıq, Sadık'a duha almışıq. Niye? Çünkü Maşın Show'da evveler söz vermişti ki Maşın Show'dan çıkandan sonra duha da demiştim. Emin olabilir miyim ki? Emin olabilir miyim ki yani bu idealdan olan alınan duha? Elbette ki. Pardon, başka bir yer var mı? Biz seçtiğimiz başka bir mekan olabilmez. İdeal yalnız. Bəli. Ona görə duxu alıb ki, Sadıq elə hər dəfə hər otaqlarda duxu gəlib vururdu özünə. Aha. Ona görə duxu alıb. Bolluğa düşmüşdülər də. Zəlogu da hədiyələr verib ki. Təşəkkürlər. John, hər halda mən heyfslənirəm ki, sən burada finalçılar sırasında deyilsən. Mən heyfslənirəm ki, şovunu daha tez tərk etdin. Mən düşünürəm ki, sən bu şovda qalsaydın, sənlə finalı gəlib çıxacaqdın. Çox təəssüf, amma... Ola bilsin ki, müəyyən bir taktik əməliyyatdır. Hər halda gələn dəfəyə biləcəksən ki. Murad müəllim, biz bütün iştirakçılar hamımız sizə minnətdarlığımızı bildiririk ki, mən deyərdim ki, bütün iştirakçılar burada qalib sayılır. Niyə? Azərbaycanda sənətçi üçün ən axırıncı reality show'dur. Eğer burada varsansa demeli Azerbaycan'da da sen sevilirsen tanınırsan. Teşekkür ederim. Eşk olsun Maşın Show'a be size. Çok sağ olun inşallah. Minnettarım Ceyhun Gala Grubu. Teşekkürler uşaklar. Minnettarım bu güzel sevimli sözlere göre. Mən isə bütün Azərbaycan tamaşaçıları kimi, bütün Azərbaycanın sevən insanlar kimi, bütün Azərbaycan vətəndaşları kimi də bu dəqiqə ürəyimiz nəinki finalçılardan da, əsasən ürəyimiz Oslo'dadır. Norveç'in paytaxtı, Norveç Krallığının paytaxtı Oslo şəhərindədir ki, Azərbaycanlı qızımız bizim bu dəqiqə orada təmsil edən tək tənha qızımız Safura Əlizadə oradadır və bu dəqiqə bütün Azərbaycanın ürəyi oyunla bir döyünür. Safura'ya biz uğurlar arzuluyuruq. Mən bilmirəm, başladı mı, başlamadı mı hələ? Yevrovi hələ başlamayıb. Yarım final günüdür, yarım final günüdür və bu yarım finalda Azərbaycan iştirak edir. Bizim doğma diyarımız iştirak edir. Mən əminəm ki, Safura hiss edir bizim burada olan sevgimizi, məhəbbətimizi ona qarşı. Və bu alqışları da xayiş edir. İndi məcazi mənədə olsa biz hər halda ora çatdırırıq, Oslo'ya çatdırırıq. Bütün Azərbaycan diqqətlə izləyəcək və əlbəttə biz yadımızdadır ki, biz özümüzə çox təəssüf səs verə bilmərik, yəni bu qaydalara görə belədir. Amma Azərbaycan bu dəqiqə Türkiyəyə həmrəhdi bu işdə, Azərbaycan Türkiyəyə səs verəcək və əminəm ki, Türk qardaşlarımız da, bütün dünyada yaşayan Azərbaycanlılar da bu dəqiqə Azərbaycana səs göndərə biləcək. Yəni, yalnız xaricdə yaşayan insanlar oranın telefonlarından səs göndərə bilərlər Azərbaycana. Bütün dünyada lideri izləyirlər. Hörmətli bizim həmvətənlər, hansı ki Azərbaycandan yanalarda yaşayırlar. Mən sizə də üz tuturam. Bu dəqiqədə Safura Əlizadəyə, Azərbaycana səs verməyi çağırıram. Əminəm ki, heç bunu deməsəm deyiləcəkdir. Amma hər halda qoy Azərbaycan qalib olsun. Qoy Eurovision nəhayət 2005-ci ildə, mən bunu bir balaca xatırlama verim, 2005-ci ildə M Group Production'la birlikdə biz İlk dəfə olaraq Eurovision'a üz tutduq. Bəlkə də Azərbaycan jurnalistləri sırasında ilk yeganə komanda idik ki, Eurovision olduq və bu xüsusi bir veriliş idi. O vaxtı biz bunu nümayiş etdirdik. Və 2005-ci ildə Kiyevin
Maydan Nezalezhnosti deyilən bir meydanında dayanarkən və orada bizim uşaqlarla birlikdə biz video maçları yazarkən mən o zaman hətta bildirmişdim ki, inşallah nə vaxtsa qoy Eurovision'ın ürəyi Azərbaycanda döyünsün. O Eurovision ürəyi işarəsi. Qoy Azərbaycan döyünsün. Qoy Eurovision ürəyin içində 3 Azərbaycanın bayrağının 3 rəngi olsun. Qoy orada öz ay paramız görsənsin. Və mən nəyə görə də yox? Nəyə görə də yox? Bugün Azərbaycan qabaqcıl Avropa ölkələri səviyyəsində olan bir, inkişafda olan bir dövlət. Qoy olsun. Bizə yaraşır qələbələr. Bizə yaraşır belə bir mərasimlər. Qoy olsun Azərbaycanda Eurovision və Safura. Sənə uğurlar. Sənə bütün buradan alqışlarımız sənin üçündür. Dünya Azərbaycanlıları bir daha mən Safura Əlizadəyə səs verməyə çağırıram və qoy Safura qələbə ilə qayıtsın Bakıya. Mən isə xatırladım ki, şovumuza dəstək olan Baxel şirkəti bizim baş sponsorumuzdur və Baxelin xüsusi saytı bu dəqiqədə çalışır. Baxelin xüsusi saytı 3w.baxel.com internet səhifəsində siz Baxel haqqında ətraflı məlumat ala bilərsiniz, şov haqqında ətraflı məlumat ala bilərsiniz. SMS to mail xidmətindən istifadə edə bilərsiniz. SMS to mail. Və bir daha xatırladım ki, şovumuza artıq heç bir səs vermək yoxdur. Hörmətli Baxel abunəçiləri, rahat ola bilərsiniz, səs verməyin. Birdən indi kimsə səs vermək istəsə ehtiyac yoxdur. Artıq səs vermək bitdi. Sadıq, Emil və İlkin. Bu üçündən, bu yuxulu üç nəfərdən biri bu maşını ayıq sürəcək. Ona görə ki, bu maşında bütün digər hədiyələrdən səvayı Caspian Naftalin də xüsusi bir gid bələdçisi olacaq. Caspian Naftalin şirkətinin təqdim etdiyi xidmətlərə Avtotracker və şəxsi izləmə sistemləri də daxildir. Avtotracker unikal nəqliyyat izləmə sistemidir. O proqrama yazılmış xəritə vasitəsilə istənilən anda avtomobilin hərəkətini izləməyə imkan verir. Yəni bu finalçımızda, qalibimizdə maşında quraşdırılacaq. Avtotrackerin funksiyalarını avtomobilin sürətinin göstərilməsi, marşrutu, hərəkət qrafiki, müəyyən olmuş vaxt çərçivəsində yanacaq sərfiyyatı və sairələr də daxildir. Caspian Naftalin təqdim etdiyi şəxsi izləmə sistemi isə heç bir valideyn öz bax bu sistemdə heç bir valideyn öz uşağından nigaran qalmayacaq. Şəxsi izləmə sisteminin köməyi ilə siz artıq uşağınızın hər zaman harda olduğunu dəqiq biləcəksiniz. Caspian Naftalin şirkəti izlənilən obyektin istənilən vaxt harada yerləşməsindən asılı olmayaraq onun sizin kompüterinizdə əks olunması üçün bütün imkanları yaradır. Təşəkkürlər Caspian Naftalin. Xatırladım ki, şovumuzda bu gün İdeal parfümeri və kosmetika dükanlar şəbəkəsinin əməkdaşları, dostlarımız, yaxınlarımız əyləşiblər. İndi qızlar siz də baxırdınız da, yox maşına. Baxırdı sizin də pərəstiş etdiyiniz ola bilsən insanlar var idi. Mən ilk dəfə sevinə-sevinə deyə bilərim ki, burada xanımlar əksəriyyət təşkil edir studiyamızda. Təşəkkürümüzü bildiririk. Çox sağ olun. Və bu anda da mən sizdən də soruşacağım, mənə maraqlıdır. Baxırdınızsa, bu üçlükdən kimi azarkeş edirsiniz daha çox? Biz baxanda əsasən mən şəxsən Hüseyin Dəryəm. Hüseyin Dəryəm. Haydi. Yaxşı, bəs bu üçlükdən onda kim? Emil. Emil. Emil Bədəlova. Mən bu bu mərasimdən qabaq elə bir Grand mərasimində idim. Grand mükafatını təqdim etmə mərasimində idim. Orada da qızlar arxada, sənə kulis arxasında yaxınlaşdılar. Emil, Emil, Emil dedilər. Emilə bu Estelita Modalar evinin nümayəndələri vardı. Qızlar idi. Orada hamı gedir. Murad müəllim, siz Emilə mütləq bizim salamınızı çatdı. Deyin ki, biz onu azarkeşli edirik. Emil, Emil, bu Emil qalib gəlsin. Hamısı Emil. Mən deyirdim əvvəlcə ki, xanımların sevdiyi insan insanlardan, iştirakçılardan biri də elə sənsən. Bir daha xatırladım sizə və digərlərinə ki, Hüseyin Dəryanın konserti 29 may tarixində Yaşıl Teatrda olacaq. Bu fürsəti əldən verməyin. Yaşıl Teatrda bu konsertdə iştirak etmək üçün bütün şəhərin kassalarında biletlər var. 20:30-da başlayır konsert. Bütün valideynlərə bir daha xatırladıram ki, misli görünməyən təhlükəsizlik tədbirləri görülür bu konsertdə və konsert uzun çəkməyəcək. Yəni uşaqlarınız çox gecə qalmayacaq. Amma yenə də mən hesab edirəm ki, axşam konsertlərində körpə uşaqların gəlməsi məqsəd uyğun deyil. Yalnız yeni yetmələr və onların yanında böyüklər də gəlsinlər. Hər halda hamınız gəlin və bu gözəl ləzzəti duyun. Xanımlar və canlar, bir daha bu maşın realitçi şovusuna dəstək olan şirkətlər və qurumlar haqqında danışanda mən mütləq öz təşəkkürlərimi Bakıda Britaniya Məktəbi British School in Baku-ya bildirmək istəyirəm.
Bakıda Britanya Məktəbi, British School in Baku, digər beynəlxalq məktəblərdən fərqləndirən ən vacib cəhət ondan ibarətdir ki, yalnız bu məktəbin məzunlarının ikili, bir daha təkrar edəyəm, ikili sənəd almaq imkanı əldə olunur. Bu məzunlar həm dövlət atestatı, həm də Britanya diplomu ilə tətiflənirlər və bu diplomu qazanmaq maliklər. Bu da yalnız Bakıda Britanya Məktəbi, British School in Baku'da mümkündür. Yalnız bu məktəbdə dövlət atestatı ilə yanaşı məzunlar Cambridge imtahanlar sistemi də keçirirlər ki, bu sistemdə imtahanlar verirlər ki, beynəlxalq dərəcə diplomlar əldə edirlər. Dünyanın istənilən universitetində müraciət edə bilərlər və bu imkanlar yalnız bu uşaqlardadır, bu məzunlardadır. Yalnız Bakıda Britanya Məktəbi, British School in Baku'nun məzunu dövlət atestatı ilə bərabər yerli aliyyət məsələlərdə də sənəd vermək üçün beynəlxalq diplom da əldə edilir, yerli diplom da əldə edilir. Yəni bu insan unikal bir imkanlar əldə edir. Maraqlı bir statistika nəzər salaq ki, ötən il məktəbin məzunları ali təhsil məsələlərində qəbul zamanı 100% nəticə göstərib. Bunlardan 27-si dünyanın ən nüfuzlu ali təhsil ocaqlarına qəbul olunmuşdu. Ekranda telefonları görürsünüz. Bu unikal məktəb haqqında daha geniş məlumat almaq üçün bax bu telefonlara zəng vurun və xatırladıram ki, dərslər İngilis Milli Tədris Proqramı üzrə aparılır və yekun imtahanlar da Britaniya məktəblərində verilən imtahanlarla eynilik təşkil edir. Bu imtahanlar və qiymətləndirmə sistemi beynəlxalq standartlara tam uyğundur. Övladlarınız, uşaqlarınız İngilis dilini zəif bilirlərsə, o zaman vaxt itirmədən bu dəqiqə müraciət edin. Bu yay ərzində qoy hazırlaşsınlar. Yəni Bakıda Britaniya Məktəbi, British School in Baku bu imkanı da sizə verir. Hazırlaşsınlar uşaqlar. Ondan sonra da mən əminəm ki, onlar Bakıda Britaniya Məktəbi, British School in Baku-da rahat oxuya biləcəklər. Hər halda hər sinif bir müəllim və bir müəllimin assistenti tərəfindən dərslər aparılır. Xatırladıram ki, Bakıda Britaniya British School in Baku-ya təşəkkürlərimi bildirirəm. Xatırladıram ki, bugün bizim iştirakçılar yuxusuz gecə keçirdiblər. Çox yorğundular və qarşıda bir yuxusuz gecə gözləyir onları. Qoy bu yuxusuz gecə ərzində bu ifaçı sizin dostunuz sizə olmanızı sizin yadınızda qalsın. Xüsusilə ona görə ki, tək deyil və unikal bir duetdir bu. Anar Nağılbaz və Canubi Azərbaycandan gələn rapper Raminem. You need to choose a more appealing sample. I steal and stamp fools like mail. You quite sell, you might fail. And I know you're paranoid. Beware, avoid rumming them. Monkeys, I will make them and take them into custody. Your style is rusty. Plus we hate allergy, cause that shit's whack. And dumb niggas step back, just admit your rap. Don't cook the mustard, don't get flustered. Cause yo, scale is null avoid. And your skull is void. Empty, defenseless, I rinse this away. Typhoons and you die swoon, why swoon? When you hear me rap, it's what I remember. Cause Snoop's a fraud, yeah, hella hard. I used to look up, never cook you up. Your brain like bees, I maintain your space, your history. Tehran is a sasver, sasver. Tabriz is a sasver, sasver, yo. Mashhad is a sasver, sasver. Shiraz is a sasver, sasver, yo. Isfahan is a sasver, sasver. Urmiya is a sasver, sasver, yo. Sesler, UK bize ses ver, ses ver yo.
Amerika bize ses ver, ses ver. Dünya bize ses ver, ses ver yo. Madam Romine mazam o dasta kere rafe iro. Sir dastan bozan şodan etneye kesili rafe jiro. Bozi rap hip hop tice jero gafiye. Macaz acib haram tecneye hune khas boğiye. Hoşu bu kelle zoği in bozi herkes nisa. Belki pulu huş duş, hatma boya daşta. Boya kefe koni be eski doşte hot. Hey ho, bian iş dolada şo hot, bian zir bol hot. Vahme şoğren tüm dav rapen o ne şoyen riz be. Şoğar hemen bir riz rap, khoda yeki dobye. Xeyli az dostam nemayende doktor vezir şoda. Menem daştem potansiyel eşkane rapper şoda. Tahsilatem fok lisans, dobe keto poş. Teze doktoram hip hop top, be fiçir rapı ve tansılış. Gerçi rap kerden ne cenge ne hem tekmando. Belli kabim ikide hame cenge ki dokado. Bacı bize ses ver, ses ver. Sungayt bize ses ver, ses ver yo. Genca bize ses ver, ses ver. Akçılap bize ses ver, ses ver yo. Lencanan bize ses ver, ses ver. Şeki bize ses ver, ses ver yo. Kuba bize ses ver, ses ver. Azerbaycan bize ses ver yo. Her biriniz birbirinden habersiz etmiş iddian. Eşitsin cahan bizi Azerbaycan, İran. Komşu ve dostu her zaman. Bize maraklı değil söhbet her yandan. Bize tek maraklı olan azad ve düşüncen insan. Özünü ve ailesini kanan, yol açan. Semada ismiyle uçan, bilmeyen ne de asan. Tarihe adını yazan, bizi yakıştan bozan. Rapçi, yeni bir ozan, yeni bir varılçı. Yeni bir varılmaz, aşıladığı iş bayan. Ve Ramine, dost, kardeş. Açmışız rap savaş, her yerin. Senin için değil bu aşk. Bunu kurduk rap severlere. Girsin üreylere. Götürsün payını hele. Bilsinler kimiyiz biz. Ve tarihte iz. Kalar yadigar. Ramine ve Nagılbaz ana. Anar Dağılbaz ve İran'dan gelen bizim Canıbı Azerbaycan'dan xüsusi Raminem. Düzdü mü? Düz dedim mi? Raminem, düzdü mü? Bəli, salam Murat müəllim, çox sağ ol. Mən həməşə fəxr etmişəm ki, müsəlmanam bir, vətəndaşlığım İrandır və milliyyətim Azerbaycan. Həm istəyərdim deyəm ki, yaşasın Azerbaycan və yaşasın həmçinin İran. Çox arzu edirəm ki, bugün sizin Safura Əlizade birinci yeri qazansın mutləq və ondan böyük arzum budur ki, İran və Azərbaycan çox yaxınlaşdırlar. Tək olsun, hər zaman olsun İran-Azərbaycan dostluğu da. Təşəkkürlər. Milyonlarla Avropada yaşayan, Canıbı Azərbaycandan olan bizim həmvətənlərimiz, bizim dostlarımız, qardaşlarımız, bacılarımız bu dəqiqədə Safuraya səs verirlər. Təşəkkürlər. Artıq ikinci dəfədir Baytadla birlikdəyik və bütün təşkilatçılıq işlərini Baytad götürdüyü üzərinə və layiqincə yerinə yetirdi. Mən xatırladım ki, Baytad bizim sevdiyimiz və seçdiyimiz məkandır. Baytad artıq telefonları görürsünüz və Koroğlu Rəhimov küçəsində yerləşən Paytad restoranına siz müraciət etsəniz, o zaman əlbəttə payt əllərlə hazırladıq şuarının dəstirliyini görəcəksiniz və hiss edəcəksiniz ki, həqiqətən də orada çox gözəl bir şərait var. Ən şəffaf mətbəx və Paytad restoranında iş adamları üçün qısa nahar fasiləsi vaxtı Avropa, Azərbaycan və Türk mətbəxindən olan gözəl fast food yeməkləri hazırlanır. Sabah saat 13.00-dan 21.00-a qədər, yəni günorta saat 1-dən axşam saat 9-a kimi Paytad restoranında kebab saatidir. Xüsusilə Adana'dan dəvət olunmuş Həmid Ustanın hazırladığı Adana kebabının eyni Adana ləzzətini almaq istəyirsinizsə, sabah Paytad restoranında mütləq gedin, orada da bilərsiniz. Mən təşəkkürümü bilirəm Paytada və bir daha xatırladıram ki, Paytad hər bir çıxan iştirakçıya xüsusi 50%-lik endirim kartı təqdim edir və Paytada sonsuz təşəkkürlərimiz var. Çox sağ olsunlar, uşaqlar hər biri. Bugün şovumuzda iştirakçılar həlbəttə yorğundular. Mən onu hiss edirəm. Düzündə qalsa mən özüm də çox yorulmuşam. Bu şovda baş verən hadisələr bizi həqiqətən çox, biz neçə yuxusuz gecə keçirdik. Bilmirəm, çox adam indi müxtəlif bir səbəblər gətirə bilər, müxtəlif bir sözlər deyə bilər. Nəyə görə çıxdı? Düz oyun olub yoxsa yox. Amma hər halda mən düşünürəm ki, bu şovda
elə bir şəxs var idi ki, açıq mübarizəyə qatıldı və mübarizədə uduzdusa da belə, amma tamaşaçıların gözündə həqiqətən yadda qalan bir insan oldu. Söhbət Elşən Qürbətov. Elşən Xəzərdən gedir. Bu dəqiqə Elşən Xəzər də hər üçünüzə dəstəkdir. Və Elşən bizimlə birlikdədir. Elşən, dəvət edirik səni. Elşən Xəzər. Meyxana ustası Elşən Xəzər bizimlə birlikdədir.
Teşekkürler. Necə təşəkkür edirik. Sənə uğurlar arzulayır. Minnətdarımı bildirəm. Çox sağ ol. Və iştirakçıların artıq əllərini dəyişmək vaxtıdır. Sən də bunu izləyə bilərsən. Buyurun, yaxın. Diqqət. Məşğul olun, əlinizi qaldırın. Qoyun. Digər əlinizi götürə bilərsiniz. Elşah Qəzər, təşəkkür edir, çox sağ olun, minnətdarım. Hər üçün sağ olun, uğurlar arzulayıram, sağ olun. Mən xatırladıram ki, artıq Silamit Gök Klinikası var ki, Silamit Gök Klinikası tərəfindən Azərbaycan gətirən intralaz cihazı vasitəsilə tam fəsadsız idmanla və ağır fiziki məşğul, fiziki işlə məşğul olan idmançılar da heç bir problem yaşamayacaq və əməliyyat sonrası gələcəkdə hamiləli və təbii doğuşla heç bir əks göstərilmədən siz intraliz vasitəsilə qorxusuz və ömürlük 40 saniyə ərzində istənilən göz xəstəlikləri, göz zəifliyi probleminizi aradan götürə bilərsiniz. Bax, bu dəqiqə telefonları da xatırladıram. 537-11-01 və 02 nömrələri sinikliyarınıza da Aksana nəyə belə göstərmədilər. Aksana hazırlaşır, biraz həyəcanlıdır, indi biraz qorxur, amma eyni zamanda qorxuya ehtiyac yoxdur. 40 saniyə ərzində bütün problemlər aradan götürəcək. Təşəkkürlər, Selamik. Bugün şovumuzda İdeal və Parfümeriya Kosmetika Mağazaları şəbəkəsinin əməkdaşlarıdır və mən xatırladıram ki, İdealı digərlərdə fərqləndirən cəhətlər çoxdur. Məsəl üçün, əsas cəhətlərdə hansı ki, mən çox bəyənirəm, bu ideal dükanlar şəbəkəsinin rəhbərliyi və bütün xidmətlərinin məhsullar olan xüsusi nəzarəti və diqqətidir. Yanılmıram ki, mən doğru deyirəm sizə, bilirəm ki, İdeal Parfümeriya Kosmetika Dükanlar Şəbəkəsinin rəhbərliyi bax, bu sertifikatlaşma işinə, ümumiyyətlə, məhsulun keyfiyyətli olmasına çox böyük diqqət edirlər. Bir balaca sir açım. Mən bilirəm ki, ümumiyyətlə bu məhsullar Azərbaycanda müxtəlif məkanlarda satılır filan peşmekan. Amma mən nəyə görə idealı seçirəm? Ona görə ki, idealda hər şey keyfiyyətlidir və bu keyfiyyətə cavab verən istənilən şəxslər, yəni məhsul şəxslər və əsası odur ki, bütün brendlərin rəhbərləri və hətta oradan da xüsusi sertifikatlar göstərirlər ki, bu brend həqiqətdir, bu idealdır, ona görə də idealın rəflərində dayanıb. Bəli, bəli, İlqar. Bilirsiniz, mən də doğrudan da çox şadım bugün ideal kollektivini görməyə və hamıya can sağlığı arzu edirəm. Təbii ki, ideal idealdır və burada mən çox işçiləri gördüm. Onlar bilirlər ki, mən həmişə idealdan gedirəm, parfümeriya alıram və mənə ləzzət nə edir? Orada əvvəla servis çox yüksək səviyyədədir. İkincisi, belə gözəl hədiyələr verirlər ki, bir əldə çıxırsan... O hədiyə məsələn %100-dür, ona görə ki... İndi bilirəm ki, indi tanınmış şəxslərə xüsusilə, amma adi sakinlər də bu faydanı hiss edirlər. Və ideal bugün də əli dolu gəlib, buyurun. Bəli, Murad bəy, həmişə olduğu kimi bütün sponsorlarımız və bizim iştirakçılarımıza hədiyyə edir. Bugün biz sizə hədiyyə etmək istədik. Mənə? Bəli. Wow, təşəkkür edirəm. Çox sağ olsun ideal, təşəkkürlər və... İştirakçılarımıza da hədiyələr var. İstəyirsiniz, mən verim ya istəyirsiniz? Xoş edirəm. Xoş, özünüz verin. İdeal Parfümeriya və Kosmetika Dükanlar Şəbəkəsi hər bir iştirakçıya, hər bir finalçıya xüsusi hədiyələr nəzərdə tutub. Mən dərin təşəkkürümü bildirəm. Hamımız idealı seçirik, hamımız oradayıq və idealın bütün kampaniyalar haqqında biz ətraflı məlumat vermişik və bir daha xatırladıram ki, 28-29-30 may tarixlərində İdeal Parfümeriya və Kosmetika Dükanlar Şəbəkəsində alış-veriş edən xanımlar da, kart sahibləri olan xanımlar da xüsusi bir ideal bir hədiyyə paketi alacaqlar. Bu ideal paketi sayəsində şəhərimizin ən möhtəşəm, ən böyük spa mərkəzlərində xüsusi spa prosedurları hədiyyəsi alacaqlar. İnanın mənə ki, bu gözəl bir hədiyyə, bu çox qiymətli bir hədiyyədir və təşəkkürlər bir daha icala. Minnətdarım, çox sağ olun. Xanımlar, canımlar, bəli Emin, buyurun, buyurun Emin. Güzgü tapmışam. Bəli, buyurun. Bu güzgü, bu maşın şovda ən mərd xanımın güzgüsüdür, ən çox sevdiyim xanımın güzgüsüdür. Bu Aygül xanımın güzgüsüdür. Və istərdim bir gürültülü alqışlar səslənsin məhz Aygül xanımın şərəfinə. İnşallah vaxt gələr, o məni başa düşər, incimesin məndən. Aygün getdi, amma güzgüsü qaldı bizim Aygünün. Aksana, mən bilmirəm, mən sizə verə biləcəm, yoxsa yox bunu. Sizə verim. Bəs Aygün icra... Aygünlə imkan olsa telefon əlaqəsi yaradaq görək, bu hədiyəni mən Aksana verim, Aksana özü çatırsın Aygünə. Bəli, bəli, Aksana, buyurun.
Aygün'ün bəzi şeyləri də qalıb ateldə. Onları mən toplamışam və güzgüsünü götürəcəm. Biz bugün hələ zəngləşmişik, danışdıq, hələ görüşəcəyik inşallah. Ona görə verim mənə. Onu da verəm sənə. İştirakçılar gedəm, amma ruhu qalıb burada. Hər halda mən bir şey deyib ki, dünən də bir maraqlı məqam açıldı və mən o məqam haqqında da ciddi bir sizə xatırlatma vermək istəyirəm. Xüsusilə bir daha xatırladım. Jurnalistlər buradadır, bizim dostlarımız, həmkarlarımız və burada da ona görə də ətraflı məlumat verim. Mən müxtəlif söhbətlər gəzir şəhərdə, güya biz uşaqlar, artıq finalçılar, hansısa üslubla, yolla, hər hansı bir razılaşma əldə ediblər. Mən bir daha xatırladım ki, Maşın Reality Show-sunda qruplaşma, hər hansı bir məqsədə çatmaq üçün qruplaşmaq, o qadağa bir deyil. Bu qaydalar çox sadə bir qaydalardır. Sadəcə final günləri bütün diqqət biz tərəfdən xüsusi ciddiləşir. Və mən bir daha xatırladıram ki, bütün bizim iştirakçılar çox ciddi nəzarət altındadır. Və nəinki nəzarət altındadır? Biz demişik və bu haqda bir daha xəbərdar edirik ki, nəinki sizə və uduşdan Yəni, finaldan sonra uduşa qoyulan bu avtomobilə də xüsusi nəzarət var biz tərəfdən. Biz bir daha hər bir iştirakçı ilə xüsusi razılaşma imzalayanda onda dedik ki, bu avtomobil finalda yalnız və yalnız ən dözümlü və iradəli şəxsə çatacaq. Bu dözümü və iradəni digər bir iştirakçı da göstərmək istəyirdi, amma çox əfsus olmadı, alınmadı. Bugün yalnız oxuyub sizə dəstək olacaq. İntizar Məmmədzadə. Çox istedadlı bir şəxs. İntizar Məmmədzadə Azərbaycanın... Vay vay, İntizar tək gəlmişsən, gitarasız. Xoş gördük sən, əzizim, xoş gördük. Hamdan görüş bəri, bəs gitar anardı sən, İntizar. Mən bu günləri gitarasız gəlmişəm Murad müəllim. Aha, xəstələnib deyəsən. Hə, gitara məndən incidi. Ona görə ki, maşına biz bir yerdə gəlmişdik. Aha. Sonra da ki, uşaqlar narazılıq elədi ki, gitara artıqdır burada. Onda oxu. İndi, yəni ki, bu günlərdə bir mahnı ifa eləyəcəm. Olsun, olsun. İntizar Məmmədzadə. Canda ham kalmadı
Teşekkürler İntizar. Çok sağ olasın. Minnettarım size. Teşekkürler. Maşındayıq, hanımlar ve canımlar. Maşındayıq ve ben bir daha hatırladım ki bu maşın reality showsuna siz Baxel'in baş sponsorluğuna bakırsınız ve Baxel şirketi her zaman olduğu kimi her bir Azerbaycanlıya artık daha yakın oldu. Ve ben bir daha hatırladım ki Baxel bu dəqiqədə şovumuza əsas sponsor qatılaraq yalnız Baxel abunəçiləri bax bu şovda bu 3 finalçını bura demək olar ki gətirib çıxartdılar. Mən hatırladım ki bu maşın reality şovusu ərzində müxtəlif insanlar artıq sizə tanındılar və sevdilər siz tərəfdən. Onların əsasında əsas iştirakçılardan biri də Hüseyn Dəryadır ki əsas hədəf proqramı ilə artıq Yaşıl Teatrda 29 may tarixində 20:30-da böyük bir konsertə hazırlaşır. Mən xatırladım ki, Yaşıl Teatrda misli görünməyən bir səs və işıq effektləri və misli görünməyən bir təhlükəsizlik tədbirləri görüləcək və Hüseyn Dəryanın konsertində mütləq gəlin orada iştirak edin və Hüseyn Dəryayla bu dəqiqə olun Yaşıl Teatrda keçirilən konsertə biletlər bütün şəhərin kassalarında satılır. Bir daha hatırladım ki, proqram 20:30-da başlayır, gecikməyin 29-una çox az vaxt qalır. Mən hatırladıram ki, 3 iştirakçıdan yalnız biri şovda. Emil, Sadıq, nəsə bir ciddi məsələdir, danışa bilərsiniz. Yuxu haqqında. Amma mən xatırladım ki, artıq 2 saatdan sonra, bir neçə dəqiqə bundan qabaq əlinizi dəyişdiniz və yalnız 1 saat və saat yarımdan biraz çox vaxt keçməlidir ki, əlinizi bir daha dəyişəsiniz. Və maşın reality şovusunda iştirakçılar, baxmayır ki, Bakıda gözəl yeməklər hazırlayıb gətirir, amma çalışırlar daha az gitsinlər. Ona görə ki, biz izah eləmişdik ki, maşın ətrafından çəkilmək artıq bugündən itibarən mümkün deyil. Siz maşın ətrafında dayanacaqsınız. Ən dözümlü, ən iradəli şəxs bu avtomobili aparacaq. Mənə elə gəlir ki, düzünə qalsa, sabahki axşam efirindən biriniz, axşam efirinə qədər biriniz gedəcəksiniz. Mənə elə gəlir. Və ola bilsin ki, sabah axşam kimsə maşını hətta, ola bilsin sabah gecə, yəni birisi gün axşam növbəti efir günümüzdə sizin biriniz artıq qalib sizin aranızda müəyyən olacaq. İlçin, Emil, Sadıq, hər üçünüzə çoxlu-çoxlu salamlar var. Hər üçünüzə çoxlu-çoxlu tamaşaçılar tərəfdən, iştirakçılar tərəfdən dəstək sözləri var. Amma başa düşürsünüz ki, yalnız iradəli şəxs bu avtomobili aparacaq. Sadıq, Emil və ya İlçin bu avtomobili qalibiyyətinə layiqdirlər. Bilmirəm. Hər üçünün öz əhvalatı, öz həyat yolu var və bu həyat yolunda bu hər üç iştirakçı kifayət qədər qurbanlar verib, kifayət qədər nailiyyətlər əldə ediblər ki, bugün buradadırlar. Bu şoya qatılanda Sadıq da orta tanınmış bir, yəni əlbəttə meyxana sayəsində tanınmış bir şəxs idi. Amma Sadıqı mən bir daha hatırladım, tele aparıcı təcrübəsi də vardı. Lider telekanalında kişilər pişirir verişində Sadıqla bizim dostumuz Çingiz Səfərov bu gözəl bir veriş yaratmışlar. Emil o vaxtıykən qrupda çalışırdı, sonra solo kariyerasına başladı. Sonra bu saqqız məsələsi ardı gəlir, Emil. Saqqız məsələsi mən qrupu tərk edəndən sonra ilk mahnım olub və Rüstəm Zeynalovun bəstəsidir. Bizim dostumuz Rüstəmin mahnısıdır o. Gəlin Rüstəmi salamlayaq buradan, ona alqışını. Rüstəm baxırsa bizə, baxmırsa salamlarını çatdırarlar. Çox gözəl, maraqlı mahnıları var Rüstəmin. Və təşəkkür edirəm Rüstəmə. Çox uğur gətirdi mənə o mahnı və Allahıma çox şükür edirəm ki, mən burada hər iki iştirakçıdan çox gəncəm yaşda və bugünkü günə kimi üçlüyə gəlib çatmışamsa, Allahıma çox şükür edirəm və inşallah qismət olarsa qazanaram. Qismət olmazsa hələ mənim gələcəyim qabaqdadır. İnşallah yaxşı olar. Olsun. Sadıq, sənin övladların haqqında danışdım. Adları nədir onların? İstəmirsən bu barədə danışmaq. Onlar bir adlarını, uşaqların adlarını bilək. Böyüğün adı Hüseyin, kiçiğin adı Mehdi. Mehdi? Ay, iki oğlum var sənə. Allah saxlasın. Hüseyin və Mehdi.
onlar da oturup ola bilsin ki gözlüyorlar ki bəs ata eve maşınla gelecek. Elçinin de bir güzel kızı var, yok sefilememse. Güzel bir balası, güzel bir kızı var için. Adı nedir onun? Anamın adını koymuşam Raya. Raya Hanım. Çok güzel. Anan da, atan da maşallah. Güzel. Harda Bakı'da yaşıyorlar. Bakı'da yaşayırlar. Atam Həcidir. İndi məni izləyirlər. Yəqin bu maşın şovu izləyirlər. Mamam da. Hər ikisini salamlayıram. Allah canlarını sağ eləsin. Amma bir sözüm var Murad müəllim. Buyurun. Siz əvvəl bayaqdan iradədən, dözümdən dediniz. Yəqin ki, bütün tamaşaçılar da, buradakı insanlar da mənimlə razı olarlar və mənim iki dostlarım da razı olarlar və özünüz də qeyd elədiniz ki, dözümə qalanda mən bu dostlarımdan zəif deyiləm. Yo, 100%. İlçin həqiqətən də 100% dözümlüdür, amma bir qaydaca mən. Bu dəqiqə mən düşünürəm ki, Sadığın da, Emilin də, İlçinin də doğmalar, mən ona görə uşaqlardan, övladlardan soruşdum ki, ən çox insanlar bu dəqiqələrdə bəlkə də yaxınlarını düşünüb, indi Emil gəncdir, maşallah, subaydır, Allah qoysun, doyun da doyunu görərik. Hətta fürsətdən istifadə edib, mən bu ay ərzində, ay ərzində, bu yaxınlarda idealda gözəl bir kampaniya keçirilir. Xanımlar, canımlar, bəs sizə çatdıran bu kampaniya haqqında maraqlı məlumat. Demək, gəlib siz idealda müxtəlif bir, indi toya, gözəl bir məclislərə, şən məclislərə hazırlaşan xanımlar, valideynlər, gəlinlər, bəylər, gəlib idealda istənilən bir şey seçirsiniz. Ondan sonra da gözəl bir xonçalar var, deyil mi? Xüsusilə ideal üçün hazırlanan, gətirilən, xaricdən gətirilib, yox? Xaricdən gəlmişdi bu xonçalarımız və bizim xalqımızın sövqünə uyğun xonçalardandır. Və bu xonçalar hədiyə olunur, deyəsiniz, Səfənə Məmsi. Bəli, əgər kimsə istəyir ki, bizə xonça bağlatırsın, bu xonçalar hədiyə olaraq onlara təqdim olunur. Əla, təşəkkürlər. Yəni, bu fürsətdən isə... Emil, Allah qursa sənin də evində böyük gözəl bir xoncalar yığılsın ki, biz sonra onları yeni bir ailənin evinə, yeni bir ailəyə aparaq. Amma darıxmısınız evdəkilər üçün, yoxsa yox? Çox. Çox. Onları biz istədik bura gətirək. Və düzünü açıq deyim, mən istədim ki, sizin evinizdən də bir xüsusi bir sujet hazırlayaq, göstərək. Amma iştirakçılar çoxsa hiç istəmədi. Dedi ki, yox, biz onları görüb, laf ürəyimiz partlayacaq, lazım deyir. Lazım deyil, qoy, otursan evdə baxsınlar. Şəxsi həyat, şəxsi həyatdır. Mən həmişə bunun tərəfdarı olmuşam və bir daha dəstəkləyirəm və bunu da dəstəkləyirəm. Mən də çalışıram. Şəxsi həyatımı öz işimizlə biz bir eləməyik. Həyatdır. Ən mürəkkəb çətin anları onlar da yaşayırlar, doğmalarınız. Bu dəqiqə mən bir sürət göstərəcəm. Bu, ümumiyyətlə, bu söhbətə adiyyəti yoxdur, amma iştirakçılar bu gün ərzində danışıblar bir-birinə. Müxtəlif məsələlər haqqında danışıblar. Gəl aldı, gecədən səhərə kimi vaxtı var idi. Yeganə olanın əlində olan məhz vaxt idi. Gəlin baxaq, nəyədən danışıblar. Sadıq üçüncü yerə nə verirlər? Üçüncü yerə deyik, iki dənə bu maşınla verirlər. Davay da, getdim də onunla. Gedə bilər. Getdim də. Emin, sənə görə əvimi çəkim, gedərəm, amma Sadıqa görə yox. Yəni, mənim ola bilər, amma qismətim deyil. Amma mən istəyirəm, sən odasan. İstəyirsən, ürəyim, belə istəyir, bir dənə maşını alır. Amma mən bir dənə... Nə deyirsiniz, maşını hədiyə eləyim sizə? Mən o jəsti gözləyirəm. Yatmıya, bura. Bura baxın. Birdən əli tərpələr. Dönün, üçümüz də birdən bir əlimizi götürək. Kim axırıncı götürdü, ya? Yox. Sən deyəsən, məktəbdə çox əlac olmuşsan. Təbiətdən danışın. Sizin duxuz çatar burada məndən dirəşməyə. Duxumuz yanda açıqalımız var. Gülməklə ölmüyor. Sadıq, bir dənə meyxana de də. Meyxana. Qoy gülək. Gülək də, qoy. Deyim meyxana deyən, deyirəm meyxana. Düzdüm də. Hələ ağır söz de bir dənə. Sən götürərsən. Mən deyim. De. Tank. Mən 9-da dur quzumda yatıram. İşə gedməlisən. İşə gedəcəm. Çək də əlim. Əlimi çəkin. Sən bilirsən ki, mən ürək yatsı oğlum. Mən onu bilirəm. Şurada. Vaxtı var da. Görsəm ki, sən ucaya yıxılırsam, mən əlimi götürüb gedərəm.
Çiçim amam bunu yola ver diyecektiler de. Bize Slavak demiştiler, yadımdan sanır. Ben de Firde dedim, şimdi bakacağız kim de ahırda Slavak, kim de güçlü. Geldi çıktık da, yani ki biz üçümüz de hamısından güçlü çıktık da. Səhədən baxıram və qulaq asıram burada deyilən söhbətlərə. Emil yaxşı yadına saldı, dedi, səhərdən slabaq deyirdilər bizə, zəif deyirdilər, aciz deyirdilər bizə, yəni şov ərzində. Amma indi sübut olundu ki, güclülər, siz həqiqətən də güclü bir komandasınız. Mən açıq deyim, bu slabaqı deyəsən kim demişdi? Hüseyin. Hüseyin Dərya demişdi. Hər halda Hüseyin də güclü bir insandır, onu da gəlin açıq etiraf edək. Bir daha hatırladım. Yaşıl Teatr'da 29 May tarihinde güclüler yığışacak. Esas hedef Hüseyin Derya olacak. Esas hedef Hüseyin Derya'dır. Siz de gelin Hüseyin Derya ile birlikte vakit geçirin ve Hüseyin Derya'nın konserti hakkında malumat verirken ben onu da hatırlatmak istiyorum ki bu şovya, bu misli görünmeyen şovya yalnız bir gün kalıp, sabahsı gün kalıp ki 28'i ve 29'u da biletlerle satılacak. Şehrin bütün kasalarında biletler var. Teşekkürler. Bir daha ve bir elanım da var, onu da hatırlatacağım. Hot Couture moda evi var ki Livan dizaynerlerinden müxtəlif növ ekskluziv gəlinlikler ve ziyafet paltarları. Hemçinin Fransa ve İtalya'nın önde giden brandlerinden müxtəlif növ parçalar təqdim edir. Hot Couture moda evinden stilist Siyama'dan orada faaliyet gösterir. Bizim dostumuz Samirə Siyama xanım. Zərifə Əliyeva küçəsi, prospekti Bakı, Azərbaycan ve telefonlar 598-99-79-900 bu şehir telefonudur ve 051-909-99-79. Hot Couture Livan dizaynerlerinden müxtəlif növ ekskluziv ziyafet paltarları. Teşekkür ederim. Mən isə özümə görə ve burada çok sayılı iştirakçılar var. Mən her zaman olduğu kimi Emiləndə teşekkürlerim var. Emiləndə nömrə birdi. Həqiqətən bu sahədə Emiləndə hər bir şəxs üçündür. Mən açıq deyim ki, Emiləndə müxtəlif qiymətlər var. Çox adamın deyir ki, Emiləndin düzüməkdir, Azərbaycan deyirlər ki, indi çox bağlıdır kostyumlar. Sizə inandırım ki, orada müxtəlif qiymətli kostyumlar var. Siz də yaxınlaşın Emiləndə, siz də Emiləndə Heydər Əliyev sarayının yanında düz, Heydər Əliyev sarayının yanında gözəl bir dükan var. Emiləndə bir dəfə girsəniz, mütləq hər zaman Emiləndə qalacaqsınız. Hikmət Hüseynov, bütün Emiləndə əməkdaşları, hər bir şəxsə ayrı-ayrılıqda təşəkkürlərim var və bütün bu komandaya başçılıq edən, onların rəhbəri və uzun illər bu komandaya rəhbərlik edən Hikmət Hüseynov var ki, ona xüsusi təşəkkürlərim var. Çox sağ olun, çox sağ olun Hikmət Hüseynov, minnətdarıq. Xanımlar, mən xatırladım ki, bu gündən etibarən Baksel'dən bu finansçılara xüsusi hədiyələrdir. Bu artıq lap yeni növ mobil telefonlardır, lap yeni növ BlackBerry'dir ki, finansçılara təqdim olunur. Turaq, səndə var da telefon, yox. İlqar, sizdə? Aksana, verdilər mi telefon? Üçü də danışırlar, rahat danışırlar. Artıq 15-i iyunda istiqrazların tirajıdır. Hamı gözləyir ki, kim uddu, kim uduzdu. Barx xanım, hər halda hədələr çoxdur, yox orada, yəni uduşlar çoxdur. 25 bin manatıq, amma yalnız bir uduş var. İndi təsəvvür edin ki, iştirakçılardan biri oldu bunun 25 bin manatın sahibi. Hamı təəccübləniləcək, amma mən sevinəcəm. Tək olsun, istiqrazdan sayını artırın. Və bir daha xatırladım ki, iştirakçıların ən sevdiyi rabitə növü məhz Baksel'in bizə hədiyə etdiyi xüsusi gold nömrələr, xüsusi mobil telefonlar və bir illik şəbəkə daxili pulsuz danışıqlar. Minnətdarıq Baksel'ə, təşəkkür edirik. Maşın reyəlçi şovsunda bizim iştirakçılarla birlikdə və bu dəqiqə mən bir daha xatırladıram ki, şovumuzda hədiyələr yağışı dayanmır və sabahsı məsəl üçün, ya bir sürü gün efiri üçün bizim iştirakçılar hələ bir işimiz sonuna çatmayıb. Xüsusi bir hədiyə var, bu da yeni açılmış Beauty Secret adındandır. Beauty Secret gözəllik salonu var ki, Beauty Secret adlanan gözəllik mərkəzi maşın reality şovusunun bütün iştirakçılarına 100 manat məbləğində xidmət hədiyə edir və yəni bundan da artıq hədiyə edir, yox, burada yazılıb ki, aha,
xüsusi hədiyələr edir və siz hamınız gözəlliyin sirrini bilmək istəyirsinizsə, Beauty Secret gözəlliyi mərkəzinə gəlin və bu mərkəz Nizami küçəsi 101 ünvanında yerləşir. Əlavə məlumat üçün bu telefon nömrələrinə zəng vura bilərsiniz. 056 116 33 13 012 417 33 13. Bax bu nömrələrə zəng vursanız siz də Beauty Secretə gedib gözəllik gözəl görünərsiniz və necə ki varsınız, ondan da gözəl görünərsiniz və bizim finalımızda iştirak edə biləcəksiniz. Bütün maşın reality şousuna iştirakçılarına həvəl olunur. Mən xahiş edirəm, burada studiyamızda bir xanım var, ona yaxınlaşım. Cəmilə İskəndərova şousumuzun iştirakçısı. Cəmilə xanım, biz sabah gözləyirik efirdə gözəl bir mahnısı ilə. Cəmilə xanım, necəsiniz? Təşəkkür edirəm. Siz də İstiqrar sahibisiniz. Əlbəttə. Siz də 15-ni gözləyirsiniz? Əlbəttə, mən də. Ümumiyyətlə udursunuz tirajlarda, hər hansı bir bəxtiniz gətirir belə şeylərdə? Murad müəllim, həyatda heç vaxt bəxtim gətirmir. Belə maşında da görsən də, o hər şeydə də heç vaxt bəxtim gətirməyib o udmaq barədə, amma yenə də yoxlayacağam. Yoxlayın. Bəlkə gətirdi bu dəfə. Hər halda bu etiraf verici deyir, amma bu etiraflar vallahi mən əminəm ki, Muğan Bankın iştirak, yəni tiraj iştirakçıları və istiqrar sahibləri hər halda udurlar. Yox, uduşlar çoxdur. Elədir yoxsa baxıram? Bəli, hər tirajda 400 istiqrat uduşa düşür. Ən azı 100 manat qazanırlar. Cəmilə xanım, 3 finalçımız var. Bu istiqrat vasitəsilə bilirəm ki, indi hər birinizdə qalibi gözləyirsiniz. Bu istiqrat vasitəsilə hər hansı bir pul uduşa düşsə, o pula hər biriniz mən bilirəm ki, hədiyə almalısınız. İştirakçı, özür dilərimsiniz. Hansı hədiyəni nəzərdə tutmuşuz və kimi üçün? Bu maşını istəyərdim, o oyun var, deyir, oyunçu aparsın. Burada da həm oyunçu, həm dözümlü olan aparsın. Hamısını çox istəyirəm. Üç finala qalan üçünə də istəyərəm. Amma maşını aparana maşın üçün gözəl bir hədiyə alacağım. Əla, tək olsun, tək olsun. Minnətdar. Mən sadəcə bir daha xatırladım ki, əlləriniz, hörmətli iştirakçılar, bu çox çətin, mürəkkəb bir gecə olacaq. Mən düşünürəm ki, bu gecə artıq ən azı bir nəfər şounu tərk edəcək. Emil çox yumraq görsənir. Hər halda bir daha xatırladım. İştirakçılar, tamaşaçılar da indi bizim iştirakçılarımıza baxır. Bu insanlar gecə həyatı sürürlər. Sözün yaxşı mənasında. Yəni, gecə həyatı ondan ibarətdir ki, studiyalarda yazılar. Bu, deyirlər ki, insana ilham gecələr gəlir. Yox, ilham gəlir gecə və rahatçılıq, sakitçilikdir. Və gecə studiyalarında o qədər vaxt keçirlər ki, hətta iştirakçılarımız da, yəni Sadıq da, İlçin də. Eşitsə də gecələr studiyada yazırsan, yoxsa yox? Mən gecələr rayonlarda çox olmam. Gecə toylar, açı toylar var. Toylar da oradan saniyə qədər çəkir. Hər halda peşə işi ilə, belə deyim, peşə fəaliyyəti ilə bağlı bu insanlar gecədə o qədər qorxmurlar. Bax, günorta vaxtı gəlir ha, biz sizinlə adi sakinlər gedib rahat işimizə görə bu insanlar yatırlar. Ona görə də günortadan qorxur iştirakçılar. Günorta vaxtı burada həqiqətən də çox mürəkkəb bir şeydir. Ondan başqa, hörmətli tamaşaçılar, diqqət yetinin. Ətrafda bir dənə pəncərə yoxdur. Ətrafda bir dənə saat yoxdur. İnsan başa düşmür ki, indi çöldə hansı vaxtdır. Bu çox çətindir, çox ağırdır. Bu təzyiqdir. Əlbəttə, bu abu hava var içəridə. Yəni, çox həyəcanlıdırlar. Amma digər tərəfdən gəlin, baxın, görün, hansı maşını aparmaq olar. Deyək ki, neçə gün keçdi? 18. Görürsünüz, mən deyirdim ki, vaxtdan xəbər yoxdur, 18 gün deyir. Həlbuki 16 gün keçir. 16, 17, 18, 16 gün keçib, 16, 17, 18, 20 gün ərzində kim maşın qazana bilər? Məncə heç kim. Yalnız bir, bəli, bəli üçün. Deməli, Murad müəllim, mən bugünə qədər yenə də burada iştirak edən bütün iştirakçıları təbrik edirəm. Həqiqətən də bu gözəl maşın şouda iştirak elədilər. Bütün tamaşaçıların sevgisini, rəğbətini qazandılar. Bunların hər birisini alqışlayıram. Mən xahiş edirəm, alqışlayaq. Və qaldı ki, bugünə, bu günləri biz üç nəfər, Emil, Sadıq, mən, belə deyək də, maşın şouda bir qrupun nümayəndələri qalmış. Bu qrupa siz rəhbərlik edirsiniz, mən səhv eləmirəmsə, yox? Qrupa deyəndə mən, Murad müəllim, fikirlərə rəhbərlik edirdim. Bizim qrupun fikirləri vardı ki, hamımız bir fikrə gəlirdik. Hamımız fikirlər deyir, söyləyirdik. Yəni, bu fikir birliyi idi ki, bir məqsədə çatmaq üçün fikir birliyi.
Razıyam. Bəli, buna görə yenə də mən bir daha sevinirəm ki, axıra 3 nəfər eyni qrupun nümayəndələri qaldı və mən başda olmaqla. Qaldı ki, yenə bayaqlar dedim iradəliyə, dözümlüyə, bunlar mənlə yenə də razılaşarlar. Mən əgər burada diyanası olsam, bir həftə də diyanaram. Mənim üçün Teymur əmi demişən qəti qorxusu yoxdur. Amma mən bu günləri... Hər gün bu efirə gələndə axşamlar biz bayaq dediyim kimi bir yerdə fikir söyləyirdik, bir yerdə qərara gəlirdik ki, sabahlar nə edəcəyik. Amma bu günləri mən onlarla məsləhət eləməmiş bir addım atmaq istəyirəm, əgər icazə versiniz. Mən istəyirəm ki, bax, bu mənim qardaşlarım elə birlikdə, mənim həm də onu deyim ki, mən əvvəldə də qeyd eləmişdim ki, mənim dosta qarşı mübarizəm yoxdur. Mən bu günləri oyunu tərk eləmək istəyirəm. Üçün. İçin mən düzü anlamıram sənin bu addım nə ilə bağlıdır? Mən başa düşə bilmirəm nə ilə bağlıdır bu? Sadəcə olaraq yenə deyirəm, dostlar qalıblar axıra, onlar məndən gənclər və yeni addımlayırlar bu sənə. Sonda niyə axı? Mən belə başa düşüm ki, fən final gününə qədər də bəlkə bu addımı ata bilərdin. Final gününə qədər, final gününə qədər bu söhbətlər olanda mən dedim ki, mübarizədə həmişə qalib gəlmək istəyirəm. Bu üçlük elə qaliblik deməkdir. Amma dosta qarşı yenə də mübarizəm yox. Qaldı bir şey vardı ki, mənim niyyətim vardı. O niyyətim də vicdanımla öz arasında qalır. Onun da inşallah ona da çatacağım. Allah qismət eləsin. İlçin. Mən vallahi bu addımdan biraz müəyyən dərəcədə bir şoka düşdüm, amma çox maraqlı bir iştirakçıdır, çox maraqlı bir, sonda da çox maraqlı bir addım attım. Bilmirəm nə ilə bağlıdır bütün bunlar. Ən azı mənə elə gəlir ki, bu şouda ilkin o iştirakçılardandır ki, ən böyük qalmaqala səbəb olan, ən böyük belə də radikal bir addıma səbəb olan addımı siz attınız. Hüseyin Dəryanın şounun iştirakçılarının və tamaşaçıların sevimlisi olan Hüseyin Dəryanın şoudan siz kənarlaşdırırız. Mən düzü açıq etiraf edim. Bugün Elçinlə Hüseyin çox gözəl münasibətdədirlər. İndi görüşürlər, döpüşürlər. Yəni, hər şey qaydasındadır. Amma o an bizə tam başqa cür gəldi. Mən Elçin, bilmirəm. Düz elədin yoxsa? Bəli, buyur. Mən üzümü yenə tuturam bütün tamaşaçılara və deyirəm ki, bu bir oyundur. Hüseyin mənim bundan əvvəl də yaxın dost olmuşuq, qardaş olmuşuq. Və Hüseyinin bu uğurlarına görə həqiqətən ürəkdən onu təbrik edirəm. Axıra qədər də belə davam eləsin. Ona dəstək olmağa da hazıram. Bilmirəm heç. Mən bilmirəm nə ilə bağlı bu addımız, amma hər halda. Hər halda... Maşın əldən getdi. Elə bir Emin Sadıq. Olar da sözləyir. Buyur. Deməli mən Elçinlə 16 gündür ki, üzr istəyirəm, bir otaqda qalırıq. Sənin bir xəbərin var idi bu addımdan? Xəbərim yox idi, amma mən bu addımı ondan gözləyirdim. Çünki doğrudan da mən 16 gündə buna şahidə olmuşam ki, o necə, yəni insandır, necə oğlandır. Mən bu axtımı ondan gözləyirdim. Sağ olsun. Və təşəkkür edirəm ona. Kimə? Elçinə. Mən düzün deyim, mən başa düşmədim. Mən düzü anlamadım. Amma hesab edirəm ki, ola bilsin ki, öz tərəfindən o maraqlı bir jest idi. Bəli. Bu kişiyə xas, əsl kişiyə xas olan bir jest idi. Düzün deyim, mən hər halda düşünürüm ki, İlçin hətta niyyət də söyləmişdi ki, belə, düzdür, dedi ki, mən niyyətimə çatmalıyam, Allah qismət eləsin, amma
Mənə elə gəlir ki, bu həqiqətən çox maraqlı bir jest idi və siz də bunu dəyərləndirirsiniz. Amma yenə deyirəm, mən Elçindən burada bir dözümlü iradə mübarizəsi gözləyirəm. Ola bilsin ki, bu sizin ünvanınıza olan bir hərəkət idi, sizin ünvanınıza olan bir jest idi. Ola bilsin. Qoy hər adamı Allah ürəyincə versin payına görə. Amma düşünürəm ki, bu dəqiqə iki finalçının mübarizəsi lap ağır olacaq. Emil, Sadıq, kimsə bu dəqiqəlini götürmək istəyir maşından? O zaman da davam edək və mən xatırladım ki, hər bir çıxan şəxsə British School-dan bax belə bir 100% güzəşt kartı dil kurslarına, British School'un dil kurslarına olan xüsusi güzəşt kartı var ki, hədiyə olunacaq hər bir çıxan şəxsə. Təşəkkürümüzü bildiririk, çox sağ olun bir daha British School'a. Mən hatırladım ki, şovumuzu tərk edən, indi Elçin tərk edədi, elə bir canlı yayımda bunu demək istəyirdi. Dedi də, mən belə başa düşdüm ki, artıq Emil ilə Elçin, Emil o qədər də təəccüblənmədi, nə qədər ki, Sadıq. Sadıq da deyəsən, mən kim elə bilir. Müəyyən bir dərəcədə düz yuxulu olsaq da, yorğun olsaq da biraz ayıldı sənə bilə. Amma Emil belə bir hiss edirdi bu addımı, ona görə də o qədər də təəccüblənmədi. Nəysə, bilmirəm. Gəlin bir sujetə baxaq, mən yenə də Elçinə yaxınlaşıb nəsə sual vermək istəyirəm ki, bu nə ilə bağlıdır. Gəlin reklam, bu sujetdən sonra mən qayıdıb özümü hər şeyi aydınlaşdıracağım. Hepinizi Bağdat adına selamlıyorum. Ben Hamit Durunç. Adana'dan Bağdat'a başbağır olarak gelmişim. Hamit, nasılsın? Sağ olun. Siz necesiniz? Sağ olun. Hepinize uğurlar arzuluyorum. Sağ ol. Abi bize yemek verin. Ben size öz elimle hazırladığım şehrimize ait Adana kebabını takdim etmek istiyorum. Ve bilgilendirmek istiyorum. Bizim Adana kebabı dediğimiz 16. yüzyılda Araplarla nehir üzerinde ticaret yapan Araplarla gelen bir cür yemektir. O ticaret merkezi, ticaret yeri değiştikten sonra Adana'ya gelip oradaki kebabı öğrenen bizim Türkler orada neşretmeye ve satmaya başladılar. O günden bugüne Adana kebabı olarak sürmektedir. Ben bu Adana kebabını size takdim etmek istiyorum. Bunu da belirtmek isterim ki seher bizim Bağdat restoranımızda kebap günü ilan ediyorum. Herkese Adana'da usulü kebaplarımızı tatmalarını ve görmelerini isterim. Aydındım. Elçinle danıştım. Elçin maraqlı bir açıklama elədi. Dedi ki, bir niyetim var. Bu niyet söylemişti ki, xəstə kimsəsiz uşaqlara maşın olduğu halda bu hədiyyəni kimsəsiz xəstə uşaqlara verəcək. Dedi ki, mən də inşallah qoy Allah qismət eləsin, mən bu niyyətimə çatım və bu niyyəti mütləq mən edəcəm və bizi də çağırıb orada mütləq hər şeydə ki, bunu işıqlandırıb bizə göstərək həqiqətən də bu oldu. Elçinin öz seçimidir. Mən hər bir şəxsin seçiminə hörmətlə yanaşıram. Nə edək? Mübarizən siz ikiniz davam edirsiniz. Bu andan itibarən ya Sadıq ya Emil olacaq. Hər halda Sadığın da tamaşaçıları var. Emilin də, Hüseyin Dəryanın da hansı ki 29 may tarixində Yaşıl Teatrda Hüseyin Dəryanın Əsas Hədəv adlı konsertinə gələcəklər. Bir daha xatırladıram, möhtəşəm bir konsertə Yaşıl Teatrda siz mütləq şahid olacaqsınız. Gəlin və Əsas Hədəv proqramında iştirak edin. Baxın, görün Hüseyin Dərya bu böyük bir uzun çəkən sükutdan sonra nə gözəl proqramla çıxacaq qarşınıza. Hüseyin Dərya artıq bu dəqiqədə hazırlaşır və konsertə tam olaraq hazırdır. Sabah və bütün sonuncu günlərdir ki, şəhərimizin bütün kasalarında siz Hüseyin Dəryanın konsertinə bilet əldə edə bilərsiniz. İki iştirakçımız qalıb. Sadıq və Emil.
bilmirəm. Bax bu dəqiqə mən onlara baxıram və deyə bilmərəm. Mən hər halda bu şounu tərk edəndən sonra da bizim ümumiyyətlə növbətçilər burada qalırlar, iştirakçılarla birlikdədirlər və mən demək olar ki, hər 5 dəqiqədən bir, 10 dəqiqədən bir zəng vurub əlaqə saxlayıram və məlumatlar da mənə gəlir. Hər an, hər dəqiqə iş dəyişə bilər. Hər halda elçinin bu addımı da çox maraqlıdır. Nə qədər ki bilmirəm, Emil gözləyir, amma mən düşünmürdüm. Yəni deyilmişdi, 2-3 gün bundan qabaq deyilmişdi ki, mən əlimi götürməyə hazıram. İlçinə görə demişdi səfir əmrəsə, yox olub elə bir şey. Amma həqiqətən də götürdü, ola bilsin, ola bilsin. Onun öz seçimidir, mən buna yenə deyim, hörmətlə yanaşıram. Emil, vəziyyət nə yerdədir səndə şəxsən? Vəziyyət, təbii ki, mübarizə davam edir, amma yenə də deyirəm, mən şükür edirəm və Sadıq kimi oğlanla qalmışam dueldə. Mən inşallah udsam da şükür edəcəm, udursam da şükür edəcəm ki, Sadıq kimi oğlanı udmuşam. İndi deyəcəksiniz, bəy tərif eləyirik bir-birimizə, amma yox, əslində Emil doğrudan da mən dostluqdan neçə gün dostluq kəlməsi ilə belə deyildi, iştirak edirəm. Emil doğrudan o sözə layiqdir, hərəkətləri ilə, həyat tərzi ilə, aləmi ilə, öz aləmi ilə. Emil doğrudan da mən də həmçinin Emili udursam elə bilərəm ki, hələ mən udmuşam. Emil, öpürəm. O qardaş, gəlin qucaqlaşın, mehriban olun, yetsin, çıxın yetsin. Amma mən sizə bir açıq deyim, bir mübarizə əzmi görmürəm, bir mübarizə əzmi yoxdur sizdə. Ola bilər, canlı yayımdır deyə iştirakçılığa gəlib biraz ürəyimiz açılıb, amma üçümüz qalanda biraz çətin idi bizim üçün, sıxılırdıq. Amma indi gözəl xanımlar gəlib, idealın xanımlara gəlib, baxırıq, ürəyimiz açılıb. Görürsünüz, əhəmin. İdeala bir daha təşəkkürlər və bütün burada yerləşən gözəl əməkdaşlar, gözəl xanımlar və bizim bəylərimiz də ideal mağazalar şəbəkəsinin əməkdaşları, fəallarıdırlar ki, bugün artıq onların gözlərinin qarşısında bir daha xatırladıram maşına bu dəqiqəyə qoşulanlara, bir daha xatırladıram ki, bu dəqiqə, bir neçə dəqiqə bundan əvvəl Elçin Hüseynov şovumuzu tərk etdi. 3 finalçıdan ikisi mübarizəsini davam edir. Bizim şovumuz haqqında yazan Yeganə xanım da Vüqar bəy də buradadılar və ətraflı hər zaman müsahibələrdə yazırlar. Çıxan iştirakçılar nə deyirlər, nə bölüşürlər. İndi elə bir insanlar var ki, indi ola bilsin ki, kimsə hər hansı bir ürəyində olan narazılığını da bəlkə bildirdi iştirakçılara qarşı. Var mı bilirləri? Var. Var idi. Kim məsəl üçün? Onlar rus dilində də. Əlbəttə olur. Многие участники после ухода, есть те, которые жаловались, есть те, которые остались довольны, но в основном жаловались. Yani burada baş verenlere, ha? Burada yani mübarizede baş verenlere? Все ссылались на то, что это всего лишь шоу и игра. Aydın. Mən bir də xatırladım, Yeyan xanım Rızaxanova buradaydı bizimlə birlikdə. Yəni, rus dilli saytın əməkdaşı kimi, yəni ona görə də yazır orada rus dilində və bir daha izah elədi bizə ki, həqiqətən də, yəni hər bir iştirakçı mən razıyam. Olur ki, iştirakçılar şovunu tərk edirlər və bu müddət ərzində də belə bildirirlər ki, çox çətin və mürəkkəb bir mübarizədir. Həlbəttə, qaliblər heç vaxt deməz ki, pis idi ya, nəsə ədalətsizliyi baş verdi. Digər tərəfdən mən əminəm ki, nə siz, nə mən sevinəsinə məqlub olan şəxsi görməyindir. Baxmayaraq ki, Sadıqla Hüseyin, Sadıqla üzrəsəm, Sadıqla, Sadıq, Sadıqla Emil, hamımız çox yorğun, çox gərgin. Sadıqla Emil baxmayaraq ki, bir-birindən təriflər söylədi, amma eyni zamanda mən də həyatda sevinə-sevinə məqlub olan insan görməmişəm. Belə bir şey yoxdur. Bu iki nəfərdən yalnız biri. Bu gecə ərzində, Emil, səndə də ehtiyatlar tükənəcək, get-gedə. Qida, yemək, içmək, hər şey bol. Amma maşın ətrafından çəkilmək olmaz. Yalnız, bizim şovumuzu çox adam müəyyən dərəcədə qınayır ki, bu çox acı bir şərtlərdir, falandır. Yenə mən xatırladım ki, bu verilişdir və işlənilən şəxs istədiyi anda sadəcə belə etmək kifayətdir ki, maşında mübarizəsində dayandırsın. Amma razılaşırıqsa, maşın reality şovusu nəinki bir avtomobil uğrunda bir status mübarizəsində dönüb. Və mənə elə gəlir ki, nə qədər etirazlı çıxışlar olsa da, nə qədər gərgin bir saniyələr yaşasaq da, nə qədər etiraflar eşitsəksə, bu yenə də və yenə də məntiqi döyüşdür, məntiqi savaşdır. Harada ki, nitq qabiliyyəti, məntiqi düşüncə və digərlərini inandırmaq qabiliyyəti
ətrafında toplamağı, insanlar toplamaq qabiliyyəti, bu çox vacib bir amillərdir. Mənə elə gəlir ki, müasir dünyada hər bir şəxs, müasir insan bu keyfiyyətdə malik olmalıdır. Belə, bilmirəm, bu dəqiqə kim qalib gələcək? Mən sadəcə xatırladım ki, bura maşındır. Maşının 10-cu sürəti, Transformerin 2 iştirakçısı qalıb. Emil Bədəlov və Sadıq Mustafayev 18-dən ikisi qalıb ki, bu avtomobilin sahibi olacaqlar. Sabah 22:00-da yenə də sizinlə birlikdə olacaq. Sabah biz sizi burada görəcəyik və bayramınızı da təbrik edəcəyik. Bayramınız mübarək olsun artıq bu dəqiqədən etibarən mən onu deyə bilərəm və bütün ürəyimiz Safura ilə birlikdədir. Safura Əlizadə, Osloya buradan salamlar. Hamı sənə azarkeşir edirik, Safura. Hamı sənə azarkeşir edirik, Azərbaycan. Gecəniz xeyrə qalsın. Sağ olun.